Mən də dedim, nətər olur? Rüşvətə olanda vaxtınız olur mənimlə söhbət eləməyə. Ancaq başqa vaxtınız alıram. Dedi, sən dedi, nə danışırsan sən? Eləməz, səni 15 sutqalığa saldırım. Bu sözü Elmirə xanım dedi. Polisləri çağırdı, dedi, çıxardın bunu buradan. Və çıxartdılar. Və Elmirə xanımın otağından çıxartdılar. Göygöl rayonundan olan şikayətçi Şükufə Bağırova 3 ildən artıqdır ki, müxtəlif instansiyalarda keçmiş gəlinə Rəqsani İmanova və onun qohumları ilə məhkəmə çəkişməsindədir. Belə ki, Şükufə xanımın oğlu İmran Bağırov 2013-cü ildə ailə həyatı qurur, daha sonra isə boşanır. Boşandıqdan sonra gəlini Rəqsani İmanova qaynanası Şükufə Bağırovanı onun qızıllarının mənimsəməsi ilə bağlı məhkəməyə verir. Göygöl rayon məhkəməsində işə baxan hakim Elmirə Həsənovanın onlardan 500 manat rüşvət tələb etdiyini, lakin bu pulu vermədikləri üçün qarşı tərəfin xeyrinə qərar çıxartdığını iddia edən Şükufə xanım haqlarının tezliklə bərpa olunmasını və onun üzərinə atılan şərin hüquqi formada təmizlənməsini tələb edir. Mənim oğlum Bağırov İmran, Cavad oğlu, 2013-cü ilin iyul ayının 30-unda ailə qurmuşdu. İyul ayının 18-ində Rusiyaya getdi, ailəsindən bir yerdə. Oradan qaydandan sonrasına onun yoldaşı, Rusiyada 3 ay qalmışıq. Mən də onlar təzə ailə olduğuna görə onları tək buraxmadım. Rusiyada 3 ay qalmış. Mən gəldim, orada hamilə idi. Gəldim, gələndən sonrasında dedi, mən ancaq anam evində, atam evində mən hamiləliyimi rahat keçirdə bilərəm. Razılığımızla getdi atası evinə. İndi hamilədir, yəni xətirinə dəymədik. Uşaq oldu, İndi hamiləliyini orada keçirdi, təbii ki, ana evidir, indi bizim razılığımızla orada uşaq oldu. Baxdıq, yox, bu gəlmək fikri yoxdur. Bir müddət keçəndən sonra, indi bilmirəm, neçə ay keçdi, onu dəqiq deyə bilmərəm, bizi aparıb verirdi məhkəməyə. Boşanma üçün, bəli, boşanma üçün verir məhkəməyə. Bizə məhkəmədən kağız gəldi boşanma haqqında, alimentlə bağlı. Alimentlə bağlı, alimet vaxtında hər ay ödənilir hal-hazırda. 2 il keçdi. 2013-cü ilin sentyabr ayında o veşini də yığıb gedib. Onun, bəli, ev əşyaları gətirdiyi öz cehiz əşyalarını yığıb aparıb. 2 ildən sonra, 2 il keçəndən sonra bir də məhkəməyə ərizə ilə müraciət eləyib, yəni qızılını tələb eləyir. Qızılı var idi, aparıb. Mən başa düşmədim, bilmədim ki, bu dərəcəyə gələr, bu boşanmaya çatar. Mən nəyə görə onun qızılını almalıyam əlindən? Hə, qızılını da aparıb. Yəni, bu qızıl iddiası qaldırır, ərzə ilə bağlı, ərzə verir məhkəməyə. Bəli, müraciət edib məhkəməyə. Elmirə xanım məni çağırtdırdı. Məhkəmədir, getdim, Elmirə xanım. Bunların şikayətinlə bağlı məlumat aldı da, belə deyək, mənlə. Dedi, bilirəm, bu hirslidir, qisas almaq istəyir, belə hallar olur. İndi deyin görüm, bunu sizin xeyrinizə vermək üçün nəyə gücümüz çatır? Məhkəmə sizin, bəli, məhkəmə sizin xeyrinizə nəyə gücümüz çatır? Mən dedim, mən kasıb adamım, mənim heç bir imkanım yoxdur. Mən dedim, kasıb adamım, mənim imkanım yoxdur. Bunun müqabilini deyəm. Dedi. Dedi, nəyə gücüm çatır? 500 manat ver, mən bu işi sizin xeyrinizə verim. Mən belə dondum qaldım, mənim 500 manatım yoxdur. Ancaq təzə toy eləmişəm, o boyda qızıl almışam. Təzdən mənim 500 manat imkanım yoxdur. Mən dedim, Elmirə xanım, mənim imkanım yoxdur. O iddia qaldırdığı qızılları da siz almışdınız, da onları? Bəli, mən almışdım. Elmirə xanım özü 500 manat istədi. Və siz vermədiniz? Mən vermədim. O yox idi, yəni heç mən nəyə görə də verməliydim? Qızılı aparsam, mən nəyə görə? Dedim, mənim imkanım yoxdur. Dedi, imkanın yoxdur,
Yəni, vaxtımı alma. İmkanın yoxdur, vaxtımı alma. Mən yenə dedim, dedim Elmira xanım, o apardığı qızılın pulunu, mən apardığı qızılı mən nətər verim? Mən 500 manatım da yoxdur sizə verim. Qaldım əlatsız. Və onların xeyrinə qətnamə çıxartdı. Orada bir kəlmə söz işlətdi Elmira xanım. Dedi, imkanın yoxdur, vaxtım alma, çıx. İcraçılara ki, işte iş. İcraçı Pərvin, Mehraliyev, bəli, Pərvin müəllim məni çağırdırdı. Mən dünən getdim. Pərvin müəllim mənə dedi ki, yəni bilirsiniz də, sizi məsuliyyətə cəlb oluna bilərsiniz. Çünki dedi, bu qızıl tələbi sizin boynunuzdadır. Əgər məsuliyyətə cəlb olunmaq istəmirsinizsə, həbs olunmaq istəmirsinizsə, oğlun rasiyadadır. Danış, 1000 manat göndərsin, mən bu işi köməkli eləyim. 1000 manat göndərsin, bu işi dağıdım, sizə köməkli eləyim. Mən yenə dondum, dedim, 1000 manat mənim elə imkanım yoxdur. Çox da ki, oğlum Rusiyadadır. Rusiyada olanın pulu mu var? Mənim imkanım yoxdur. Məsələ ilə bağlı Göygöl rayon icra şöbəsinin məmuru Pərvin Mehralıyev ilə əlaqə saxladıq. O, qarşı tərəfin ittihamlarını rədd etdi və hətta bildirdi ki, Şükufə xanım məhkəmənin inzibati binasını öz başına tərk edib qaçıb və haqqında Göygöl rayon məhkəməsinə gətirilməsi ilə bağlı məcburi qərar var. Mən ondan 1000 manat yox, məhkəmə qərarında göstərilən məbləği. Yəni, bir dəqiqə, məsələn, 2580 manat istəmişəm ki, qarşı tərəfdə, yəni Bağırova rəhsənə rəhmin qızına verilməsini tələb etmişəm və şəxsə hal-hazırda barəsində Göygöl rayon məhkəməsinin məcburi gətirməsi barədə qərar var. Məhkəmənin inzibati binasını öz başına tərk edib qaçması barədə.